Birinci vitse-prezident Mehriban Əliyevanın dahi şair İmadəddin Nəsiminin 600 illik yubileyi münasibətilə bir gündə Respublikada 650 min ağacın əkilməsi təşəbbüsünə yata keçirilməsi üçün müxtərif cinsli iqlimə və mühitə uyğun meşə və meyvə tingləri seçilib. Ekologiya və Təbii Sərvətlər Nazirliyindən verilən məlumata görə bütün ağaclar meşə təsərrüfatı mərkəzlərinin və Azərbaycan Yaşıllaşdırma və Landşaft Quruluşu Açıq Səhmdar Cəmiyyətinin 17 tinglik sahəsində yetişdirilib. Ağac əkmə təşəbbüsü Azərbaycanın bütün bölgələrinə əhatə edəcək. Elə bir bölgə olmayacaq ki, orada ağac əkilməsi həyata keçirilməsin. Nəsimin anadan olduğu Şamaxıda isə xüsusilə qeyd olunacaq. Burada bir neçə yer seçilib və orada ağaclar əkiləcək. Noyabrın sonlarına yaxın olacaq, bir gün ərzində həyata keçiriləcək.